Salam əziz izləyicilərim, hamının bayramı təbrik edirəm. Gəlmişəm Sevagilin məhəlləsində. Sevagilə papaq atsam, görək içində nə buyurur. Buyurun, dəb bir yavr edeyim, o da baxsam. Gedək. Sən cidden burada, cidden burada. Ses var, böyle düşürəm əliyəm ki. Noruz gəlib, yaz gəlib, bir əlində saz gəlib. Bir əlində xonçasıyı açıb, gülür qönçəsi. Bülbülə avaz gəlib, noruz gəlib, yaz gəlib. Bülbülə avaz gəlib, noruz gəlib, yaz gəlib. Əziz izləyicilərim, bayramınız mübarək olsun. Elçin hal-hazırda bizə papaq atıb, amma elə bilir ki, mənim xəbərim yoxdur. Toto artıq mənə zəng eləyib, deyib ki, biz gəlirik sizə papaq atmağa. İndi o istəyir məni biabır eləsin, amma mən indi onun qəşəng papağını dolduracam. Bu nədir bu? Demirsən mələ? Demirsən mələ? Bəcə kişisə mələ? Bu nədir bu? Adam nədir ki? Ben fəkir qarısalım, yox ki sən sənəm. Ben bir şey veriyorum. Şəhətlə, bu nədir qəşət olduqlarım? Mən bir anlıyla biz gizli. Sənə tozunu mən aldım böyle. Yiyəsin, bir yiyəsin. Neyi səsə alasın ki? Hə. Montar adam səsə alasın. Neçə kişi səsən yəsən? Yox. Orada çəkirsən, yox, neçə səsən. Nüş olsun, etsin. Tamam. Nəzə gedir qoz? Hə, lan, qoz kimi. Bir xalim, olsun. Mən də alıq eləyəm, mən də alıq eləyəm istəyirəm. Hər dostun olsun.